Böyük Britaniyada fəaliyyət göstərən Getty Images Foto Agentliyi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Türkiyə Respublikasına dövlət səfərini fotolarla ətraflı işıqlandırıb. Agentliyin rəsmi saytında Prezident İlham Əliyevin qarşılanma mərasimi, Prezident Rəcəb Tayyip Ərdoğan ilə görüşünü, Türkiyə-Azərbaycan Yüksək Səviyyəli Strateji Əməkdaşlıq Şurasının 4-cü iclasını, dövlət başçılarının mətbuata bəyanatlarını, sənədlərin imzalanması mərasimi və s. əks etdirən 56 foto yerləşdirilib. Fotolar Türkiyənin Anadolu Agentliyinə istinad yayımlanıb. Sevda Cəfərova, Orxan İsmayılov, Elmin Laçınov, Azərtac, London.